Rəssam Mikayıl Abdullayev 19 dekabr 1921-ci ildə Bakıda ziyalı ailəsində doğulmuşdur. 1939-cu ildə Əzim Əzimzadə adına Bakı Rəssamlıq Məktəbini, 1949-cu ildə Surikov adına Moskva Dövlət Rəssamlıq Məktəbini bitirmiş, Gerasimovun emalatxanasında rəssamlıq sənətinin incəliklərini öyrənmişdir. Əsərləri dünyanın bir sıra muzeylərində saxlanılır. Onun Dehlidə, Londonda, Montrealda, Moskvada və dünyanın bir sıra başqa şəhərlərində fərdi sərgilər keçirmişdir. Bir neçə dəfə Azərbaycan SSR Ali Sovetinin deputatı seçilmişdir. Lenin ordeni və Oktyabr İnqilabı ordeni ilə təltif edilmişdir. Mikayıl Abdullayevin yaradıcılığı üçün daxili həyəcan, obrazların psixologiyasının poetik ümumiləşdirilməsi xarakterikdir. Onun əsərləri kolorit zənginliyi ilə cəlb edicidir. Bu xüsusiyyətlər onun Mingəçevir işıqları, Xaçmaz qızları, Astrada çay yığımı, Azərbaycan çöllərində, triptixində, Çəltik əkən qızlar əsərində daha aydın görünür. Milli ənənələrin, kənd yerində yaşayan insanların əməyi, məişəti, tipik mənəvi çalarların üzvi şəkildə, müasirliklə vəhdətdə verilməsi Mikayıl Abdullayev yaradıcılığına xas xüsusiyyətdir. 41-in iyunu triptixinin mərkəzi hissəsi xüsusilə diqqəti cəlb edir. 1941-45-ci illərdə gənd əməkçilərinin payına düşən ağır, narahat, keşməkeşli həyatını əks etdirən əsər canlı povestdir. Çəltikçi qızlar monumental lövhəsi 20-ci əsrin qadınının zəngin mənəvi cizgilərini parlaq boyalarla əks etdirir. Bu, rəssamın ən sevimli mövzusudur. İşlədiyi bir sıra tablolarda müasir qadın obrazı əks olunmuşdur. Qarabağlı qızlar, Lənkəranlı kolxozçu qadın, Abşeronlu qadın, ananın gəncliyi kimi əsərləri bu qəbilədəndir. Xalq şairi Səməd Vurğun, 100 yaşlı naxışçı Usta Babayev, şair mütəfəkkir Nəsimi və başqa portretlər qalereyası, Abşeron peyzajları, natürmortlar, Əfqanistan və başqa ölkələrə həsr etdiyi əsərlər Mikayıl Abdullayev yaradıcılıq diapazonunun genişliyinə şəhadət verir. Mikayıl Abdullayevin yaradıcılığı üçün daxili həyəcan obrazların psixologiyasının poetik ümumiləşdirilməsi xarakterikdir. Onun əsərləri kolorit zənginliyi ilə cəlb edicidir. Müasirlərinin mənəvi aləmini, Azərbaycan təbiətinin gözəlliklərini qurub yaradan insanların fədakar əməyini tablolarında əks etdirən Mikayıl Abdullayev milli təsviri sənətimizə bədilik gətirən rəssamlardan sayılır.